Deməli sizə çox şad xəbər. Belə deyim ki, Minecraft Azərbaycan sunucusu tamamilə tam bir şəkildə açıldı. 1.8-in hər hansı bir sürümünə girə bilərsiniz. Deməli 1.8.9-a da girə bilərsiniz. Yəni sonuncu klientindən girə da girə bilərsiniz. Sonra buradan necə eləyirik? Çox oyunculu, yəqin ki birinci dəfə də giriş edirsiniz. Buradan sunucu ekli. Burada sunucu adresi var. İndi ya təsvir yerində, ya da ki video yerində orada olacaq IP adresi. Bunu yazırsınız və belə bir logolu, belə bir sunucu gəlir. Gördüyünüz kimi 14 kişi var. Burada buna basırsınız. İndi burada necə eləyirsiniz? İlk öncə əgər birinci dəfə girirsə, register yazırsınız. Bir dənə şifrə bəlirləyirsiniz. Məsələn bir dənə şifrə deyək və mən məsəl olaraq ASD 1200 şifrəsini seçirəm. Bu seçdiyim şifrəni 2 dəfə yazıram. ASD 1200, yəni registerdən sonra ara qoymaq şərti ilə şifrəni 2 dəfə dalbadal yazıram və giriş edirəm, qutarır və daha sonra təzdən necə girəcəm? Və login eləyərək həmin şifrəni yazacaqsınız. Map da belədir, gördüyünüz kimi bulvar kimi. Burada da bir dənə Azərbaycan bayrağımız var.